Bugün Sabunçu rayon məhkəməsinin inzibati binasında Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov da daxil olmaqla 12 dəstə üzvünün cinayət işi üzrə hazırlıq iclası keçirilib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Məhəmməd Bağırov sədirlik etdiyi prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Bundan sonra təqsirləndirilən şəxslərin vəkilləri vəsadətlə çıxış edərək işdə kobud qanun pozuntuları olduğu üçün cinayət işinin ibtidai istintaqa qaytarılmasını, maddi sübutlara baxış keçirilməsini və bəzi təqsirləndirilən şəxslər barəsində həbs qətimkan tədbirinin dəyişdirilməsi ilə bağlı vəsadətlər veriblər. Hakimlər vəsadətlərə münasibət bildirmək üçün məhkəmənin hazırlıq iclasını yanvarın 8-inə qədər təxirə salıblar. Bugün məhkəmənin hazırlıq iclası keçirilirdi. Xeyli sayda vəsadətlər təqdim olundu. Ən böyük pozuntulardan biri, yəni biz hesab edirik ki, pozuntudur bu. Təqsirləndirilən şəxslər əl qandalı ilə məhkəmə zalında şüşə kabinənin arxasında əyləşmişdilər və bununla bağlı vəsadət verdi. Məhkəmə təbii ki, anında reaksiya vermədi buna və bunun müşavirə otağında qiymət verəcəyini bildirdi. Rüzgarda xan verilməsini, bəzi vəkillər müəyyən bir pozuntuların olmasını əsas gətirib, cinayət işinin ibtidai istintaqı, ibtidai araşdırma prosesi rəhbərliyi həyata keçirən prokurora qaytarılmasını xahiş etdi. Bunu da ondan əsaslandırdılar ki, təqsirləndirilən şəxslərə verilən ittiham bir cümlədən və 4 vərəqdən ibarətdir. Yəni anlaşılan bir ifadə deyil. Ona görə də verilən iddiamın məzmunu aydın olmadığından onun iddiayı sindəqa, yəni cinayətin məhkəmə baxışından baxılmasına xitam verilməsi və iddia araşdırma prosesi rəhbərli həyata keçirən prokurora qaytarılmasını xahiş etdilər. Bundan əlavə bəzi sübutların yol verilməz sübut kimi sübutlar siyasətindən xaric olunmasını, hansı ki, müəyyən təqsirləndirilən şəxslərin barəsində keçirilmiş əməliyyat axtarış tədbirlərinin qanunsuz olmasını, prosesi qanunvericiliyə zidd üsullarla həyata keçirilməsi əsası ilə. Belə həmçinin maddi sübutlara baxış keçirilməsi ilə bağlı vəsadətlər oldu. Hansı ki, bəzi təqsirləndirilən şəxsin mobil telefonuna baxış keçirilib, amma mobil telefon özü ortalıqda yoxdur. Bu iş terror aktı kimi qəbul olunmuşdur. Və o gündən bütün hakim tayfa, qohum, əqrəbə bu işə terror adı kimi qeydə alınmışdı və heç əsassız olmadan, heç bir hüquqi əsası olmadan dindarları buna qoşmuşdur. Hansı ki, buna dinə, nəyəsə heç aidiyyəti olmuyor. Bu deməli hadisədən sonra bütün ölkədə əməliyyat başlandı, eyni zamanda 100 nəfərə yaxın həbs olundu, 5000 nəfərə adın istintaqa cəlb olundu, rüşvət, nəzadlə, işgəncələrlə sonra buraxıldılar. 5 nəfər adam müsəlman qardaşların üzvləri istintaqsız, məhkəməsiz öldürüldü. Bunların 55 nəfərin Gəncə hadisələrin biz siyasi məhbuslar siyahısına salmışıq və bu sonuncu məhkəmələrin nəticəsindən asılı olaraq araşdıracaq, siyasi məhbus statusu verilsin ya yox. Amma öncədən demişəm, bütün bu cinayət işi, bütün istintaq materialları çox ciddi qanun pozuntularla, əksəriyyətin ifadələri, əksəriyyətin yox və hamısının ifadələri işgəncə altından alınır. Və məhkəmə prosesində əksəriyyəti bunu təsdiqləmişdi. Yəni, bugünkü söz verilmiş islahata ümid eləyərək gözləyir ki, hansısa dəyişikliklər olacaq və qismən heç olmasa ədalət olunacaq. Qaldanlı gətirirlər o cürə uşaqları, vəsadətləri qəbul eləmirlər. Uşağım rus dillidir, tərcüməçi gəldi, heç bir dənə şey də icazə vermədilər tərcümə eləsin. Teatrlar başlayır, ucə teatra keçiblər. Mən çox narazıyam. İsti, nəfəsimiz kəsilib orada, uşaqların nəfəsi orada, zal balaca. Hər şeydən narazıyıq, hər şeydən. Hər şeydən. Sabaha qalıb, məhkəməsi var saat 9-da, tanışlıq olmalıdır, tanışlıq məhkəməsi. Hər şeydən, başlanırsan biz narazıyıq. Birinci uşaqların qolu qandalıb yatırlar, o görə uşaqları. İkinci, mənim vəkilim uzaqlaşdırmışdılar. Bilmirəm, mən dövlət vəkili verim, mən narazıyam ondan. Mənim vəkilim uzaqlaşdırmasınlar.
Ondan sonra sözüm. İkincisi, mənim uşağım rus dillidir. İcazə vermədilər ki, o rus dilində danışsın, tərcümə olunsun. Mən çox narazıyam, çox narazı, çox narazı. Ən acınacaqlı səhnə o idi ki, məhbusların əlində qandal və onların o yerləşdiyi yer də çox balaca, darısqal, havasızlıq. Dəfələrlə məhbuslar ayağa qalxdılar, xahiş elədilər, öz hüquqlarını tələb elədilər ki, əlimizi açın, yəni ən azından biz burada qaçası deyilik, biz burada yəni havamız çatmır. İçərisində iki dənə də məhbusların ikisi də çox ağır, yəni hava çatışmamazlığından əziyyət çəkən, sudurqalı xəstələrdən var idi. Onlar da, hətta onlardan da ayağa qalxıb xahiş elədilər ki, əlimizi açasınız və bizə hava verin, yəni çox havasızlıq və bunu hakim heç bir nəzərə almadan yenə də bu cür şəraitlə bu günləri, bu məhkəmə prosesləri yəni yekunlaşdı. Onda əlavə edək ki, Yunis Səfərov dövlət tərəfindən ona təyin edilmiş vəkildən imtina edib o hüquqlarının qorunmasını vəkil Elçin Sadıqova həval edib.